Azərbaycan artıq illərdir beynəlxalq tədbirlərə ev sahibliyi edir və hər bir tədbirdən də üzü ağ formada çıxır. Məhz bu kontekstdə bir xəbərimiz var. Gələn il ölkəmizdə keçiriləcək 3-cü MDB oyunları ilə bağlı təşkilat komitəsi yaradılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Qeyd edək ki, 2021-ci ildə Müstəqil Dövlətlər Birliyinin iştirakçısı olan dövlətlərin bədən tərbiyəsi və idman sahəsində əməkdaşlığı haqqında saziş iştirakçılarının bədən tərbiyəsi və idman şurasının iclasında 3-cü MDB oyunlarının 2025-ci ildə Azərbaycanda keçirilməsi barədə qərar qəbul edilib.